Salam dostlar, necəsiniz? Bugün sizlərlə birlikdə yeni Granny videosu çəkirəm. Granny 3 gördüyünüz kimi də. İlk Granny videomuz Granny 1 idi. Bu amma Granny 3-dür. Bir fərqlilik olsun istədim. Amma heç inanmıram bunu bitirə biləm. Granny 1-i bitirəmədim, bunu necə bitirəcəm? Amma yenə də bəlkə bitirə bildim. Burada gördüyünüz kimi iki karakter var, amma 3-dür. Granny nənə və altda gördüyünüz kimi Slendrina başını göstərir orada. Bizə salam verir. Bəli dostlar. Və oyuna başlamadan demək istəyirəm dostlar, videolarımın davamı üçün kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Sevilirsiniz. Və play'ə basaraq çox da sözü uzatmadan başlayıram. Burada dostlar, Granny, Grandpa hansınsa olmamağını istəyirsinizsə, yəni onu seçirsiniz. Burada Nightmare-dir, qırmızı animasyon, mən amma istəmirəm. Easy var, normal var, hard var. Mən Easy'də oynayacağam, ilk oyunumuzdur. Başlayıram dostlar. Görək necə olacaq, bitirə biləcəkmi? İnşallah bitirərəm. Bəli, başlayırıq. Animasyon var dostlar, baxın animasyonumuz. Görək nə olur? Bəli, Granny'nin evinə giririk. Siz belə bir yer görsəz dostlar, gedib girərsiniz. Mən şəxsən girmərəm. Qardaşım, bura nəyə girirsən sən? Evin ahı gedib vahı qalıbdır. Bu nədir qardaşım? İndi bu evdən qaçmalıyıq. Ev də yekədir, xəritə də yekədir dostlar, görürsünüz. Granny 1-də xəritə balaca idi. Həm təkcə Granny var idi. Aha. İndi altını qoyduq. Qapımız da bağlandı. Köhnə kürüş maşınımız var. Granny 1-də də var idi maşın. Yəni gördüyünüz kimi. Və xalçanın üstünə welcome yazılıb. Welcome, xoş gəldiniz. Salam dədə, necəsən? Bu da bizim yeni dədəmiz. Aha. Headshot. Dədənin qəşəng tüfəngi var. Ov tüfəngi. Bəli, bəli, bəli. Başlayırıq. Həyəcanlandım. Day 1, gün 1. Burada da 5 günümüz var. Haydi, haydi, başla, başla. Tez ol. Buradan qaçaq. Let's go. Go, go, go. Qapı. Aa, baba. Qapını bağlayırsınız. Bunu bura nəyə qoyursunuz? Ha, bunu basıb saxlamalıyam. Tez ol, tez ol, tez ol, tez ol. Burada dostlar çətin olacaq. Dədənin silahı var, uzaqdan bizi headshot eləyəcəkdir. Necə eləyəcəm bilmirəm. İlk öncə xəritəni araşdıraq. Görək nələr var, nələr yox. Bəli, qaqaşımızın birini bura həbs eləyiblər. Ya Allah. Ha, buranı da kilitləmisiniz siz, qardaşım, nə qalmışsınız siz? Hər yeri kilitləyiblər. Ya Allah. Allah, Allahu akbar. Allah, Allah. Allah, dədə vurma. Dədə vurma. Dədə vura bilmədi. Dostlar, dədənin düz dibində çıxdım, inanırsınız dostlar. Dədənin dibində çıxdım da. Gələcəkdi indi, gələcəkdi. Allah, ürəyim çıxdı. Bu nə idi Allah? Dədə, sən orada mənə gözləyirdin bayaqdandır. Hayf deyə. Getdi mi yaraf dostlar? Ayaq səsi gəlir deyəsən gəlir. Və dostlar, buradan çıxmadan videolarımın davamı üçün kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. İndən təşəkkür eləyirəm və abunə olmayanlar varsa abunə ola bilərlər. Dədəmiz getdi aşağıya. Hə, bir də Granny var evdə. Gördünüz dostlar, oradan bəxtim gətirdi, qurtuldum. O mən elədim, o səs oradan çıxdı. Allah! Allahım, buradan çıxa bilməyəcəm mən yaraf. Dədə də buradaydı. Öldüm mən, öldüm. Öldüm ki, öldüm ki, öldüm ki, öldüm ki, öldüm ki. Qaçış yolum yox idi dostlar. Ortada qalmışdım, məcbur. Ora getsəm Granny vurasıydı. Burada da dədə. Gördüyünüz kimi çox çətindir bu. 2 nəfər olmağı çox çətin olubdu. Dur, tez ol. Dur, ha buradan bir çıxa bilsən. Yenə bağlamısınız buranı. Mən buranı açana kimi gələcəklər ki. Allah, gəldilər deyəsən. O nə? Ay, da Slenderina niyə bağlamadım ey mən? Bir sən əysiydin. Bağla, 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 bağla. Şükürlər olsun, oradan çıxa bildik dostlar. Bura gizlənmə yerimiz. Burada gizlənə bilirik. Orada televizor var. Ya Allah, biz buradan gedirəm araşdırmağa dostlar. Bir dənə xəritəni tanıyaq. Böyük ehtimal bu oyun bitirə bilməyəcəm. Amma dostlar, yəni çalışaram, əlimdən gələni edəcəm yenə də. Burada mərmi var, amma silah yoxdur. Burada da heç nə yoxdur. Burada adam bir şey verər. Bu nə deyir? Bura heç nə qoymamısınız. Allahu Akbar. Oh. Allah haqqı dostlar, tüklərim biz-biz oldu. Aha, odun. Odunu mən nə ağarcam ya? Odunu nə ağarasıyam? Bir pankey, silah anahtarı. Dostlar, silah anahtarını tapmışam. İndi iş orasıdır ki, biz silaha necə gedəcək? Silah hardadır ki, onu da bilmirəm. Üstə çıxıram. Aha. Sapan da aldıq. Dostlar, sapan da aldıq, sapan. Şükürlər olsun. Son anda girdim dostlar. Görmüşdü də mən hər halda, elə də öyle. Dostlar, hələ bunu easy-də oynayıram mən. Bunun hələ hardı var, hard. Hardda mən bunu bitirə bilərəm. Easy-də belə zorlanırıqsa, hardda biz bunu çətin bitirərik. Çıxmağa qorxuram, heç çıxım yarab. Çıxım mı dostlar? Amma məcbur çıxmalıyıq da, yəni burada nə qədər durasıyam ki. Dostlar, videolarımın davamı üçün kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. İndən təşəkkür eləyirəm dəstəkləriniz üçün, deyirəm və çıxıram çölə. Baxın, silahım var ha. Vuracam ha, gəlməyəsiz. Üstə çıx, üstə çıx, məncə bura gələ bilmirlər. Buradan düşüb aşağıya daş yığaram. Aşağıya düşüb. Ha, bura heç girməyin adı yoxdur. Aha. Dostlar, Granny 1-də də var idi qarğa, yəni burada da var. Bizə qoymur. Buradan mən düşə bilərəm. Bəli, dostlar, düşdüm, gördünüz. İnşallah burada heç kəs yoxdur. Daş yığ, daş yığ, daş yığ. Daşı ver. Gəlin ala, hardasınız ey siz? Ha, burada maşında heç nə yoxdur mu? Yox, olsa şaşaram da. Yenə daş olsa əla olardı. Hardasınız ala? İndi də gəlin də, bayaqlarım üstümə gəlirdiniz. Qorxdunuz. Və onu deyirəm, indi gəlməyələr. Orada da kilitli yerimiz var. Dostlar, bu oyun bitirə bilməyəcəm, çünki xəritə də çox yekədir. Özdə ilk oyunumdur belə oyunu, Granny üçün. Dədə rəis. Vuranmadın, amma mən vurdum. Silahı mənə ver də. Ödünc alıram dədə silahımı. Haqqı var elə. Arvadına mı? Arvadına nə olar? Granny yoxdur. Burada nə var? Dostlar, hələ heç nə tapa bilməmişəm. Granny harda deyə ayrı vaxtı qavağımızı da bitirdi. Tez səs eləyim. Ah! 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 Qaç, qaç! Qaç! Slenderina, sənin görüm... Tövbə estağfurullah. Slenderina, bu nə çıxış idi Slenderina? Olmadı səninki. Bu nədir Allah, heç yeridir. Dur get də. Reklam da gəlir dostlar, üzürlü sayın. Reklam gəldi. Sorry. Təmiz əsəbləşdim dostlar. Bu nədir? Gün 3-ə çatdıq bizdə. Gün 3-ə çatdıq. Bu nədir qardaş? Dostlar, həvəsim öldü təmiz. Gedib özü ölüb sizə game over göstərəcəm. Yəni özüm bilə-bilə ölüb. Çünki bu oyun eləyə bilməyəcəyik, amma xəritəni gördük də az çox bilirik. Yəni mən daşlarım var, ha, sapandımı verin. Gəlin ala, ala gəlin ala. Hardasınız? Bayaqlam dostlar, Slenderina məni tutmasaydı. Hardadır? Harda gördü? Oo, dədə yatırsan dədə. Oh, oh! Allahu Akbar. Daşların hamısını üstünə atdım ey dostlar. Sən mənə bunu ver. Şeytan doldurur, təhlükəlidir. Sən özü də get buradan aşağıya. Ay, nə? Dədə, nənə eləmə, nənə. Nənə. Ha, bunlar ikili üstümə raşlayır qardaşım, bu nədir? Birini vururam, biri gəlir. Kişisinə vurdum, o dəqiqə hissdən üstümə gəldi. Dördüncü gündəyik dostlar, dördüncü gün. Dədə, sən orada yatan yerdə, ay dədə. Bəli, dədəni yatan yerdə də gördük dostlar. Qəşəng Z hərfləri çıxırdı dədədən. Hə, aşağını heç göstərəmədim dostlar, aşağıya baxın. Burada haralardan qaçacaq onu bilmirəm. Bura nədir? Ha, bura qəpik istəyir. Bu kimdir? Atatürkdür. 1 milyon. Nə yazıb dostlar? 1 milyon 2020-nin qəpiyidir. 2020 qəşəngdir. Buranı deyirsən, bu nədir ola? Allah, sən sukasan? Dostlar, bu nədir ola? Bu məciyyəti satır ha burada. Yaxşı da bildik də bildik. Ayda hamı yığacaqdı başıma. Allah. Ya Allah, çıxıram. Hamını yığacaq dostlar. Bu nədir? Bunlar 4 nəfərdir. 3 də yox, 4. Mən 3 bilirdim dostlar, amma 4-lər. Ay aman. Necə sən Granny xala? Bir dənə fake ataq Granny xalaya. Nə olur, çıx get. Get səsə get, səsə get, bayaqki səsə. Aa, burada durmaq olmaz axı. Ayıb olsun. Mənə bir də bura kimi incidirik. Burada bir dənə səs eləmək lazımdır. Mənə elə gəlir ki, yetərincə səs elədiyin də getməlisən oraya, səs oldu. Bəli, qapını açdığına görə biz abdan uçuruq. Let's go, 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 go. Granny'yə fake atdıq, Granny'ni atlatdıq. Mənim sapantım hara düşdü, sapant? Sapant üst mərtəbədə. Dədə vurma! Dədə vurma, dədə. Dədə yazığın gəlsin, dədə. Dədə son günümüzə çatmışıq, ey dədə, eləməyəsən. Ayda, Granny də buradaydı. Mən hapda gizlənsəm görərlər. Burada belə sakit dursam görərlər məni. İnşallah görməzlər. Qoca kişilərdir, qoca arvadlardır, görməz hər halda. Getdilər yaraq dostlar. Bir dənə ucundan baxım. Sağ ol. Teknologiya. Getdi. Xoş getdin. Nənəni arxadan görürsünüz dostlar. Nənəmiz belə bir şeydir. Yuxarı çıxdı. Aha, pişka. Dədə, sənin elə işlərin də var, dədə. Dədə vurma. Dədə vurma. Dədə. Aha, vura bilmədi ala. Ala vurmadı. Ay yaxşı da yaxşı. Bildikdə vuranmısan, qocalmısan, silahın başını bırax. Ha, burada belə gizlənsəm gedər ha, herhalde. Görək bu fake yeyəcək dostlar, dədə. Hər halda gəlir. Mən də burada gizlənmişəm. Görək indi buradan keçəcək yoxsa görəcək məni. Görməz əşi, o qoca kişidir. İndi iş orasıdır ki, gəlir. Ayaq səsi yoxdur dostlar. Məncə gəlmir. Olmadı. Olmadı axı. Granny gördü. Qapının arxasında duracağam. Dostlar, qapının arxasında baqa girdim ala. Açma bu qapını. Açma deyilmirsə, niyə bağlıysan? Dostlar, bu feyki yoxluyum. Səs verdim və qapının arxasında dururam. Görək bu işliysə biz gələn dəfəki oyunumuzda bunu eləyə bilərik. Amma deyirsən səs çıxmadı. Aha, bu səfər çıxdı. İndi gəlsin görək məni görəcəkmi? Bunu bir dənə bilmək istədim. Həqiqətən maraqlı gəldi. Qapının arxasında durmaq olurmu? Aa, necə yəni? Eşitmədi? Yox dostlar, siz bir də yoxlamayın bunu. Yəni oynayanlar varsa tövsiyə eləmirəm. Çünki işə yaramır. Dostlar, üzürlü sayın bu reklam. Yəni həqiqətən çox üzürlü sayın. Reklam gəldi yenə. Allahım! Üzürlü sayın dostlar, üzürlü sayın, üzürlü sayın. Reklam gəldi. Reklamı bir dənə orada mən itirim. Reklam, nə olar get də reklam. Videomun içinə eləmə də reklam. Sonuncu gündəyik dostlar, sonuncu günə çatdıq. Görək sonuncu gündə başımıza nələr gələcək. Bəli, sonuncu gün, son deyil. Dostlar, gedib özümü öldürəcəm, bu nə deyir? Yəni, həqiqətən gördünüz də dostlar, siz də Granny 1 belə də ölüydü. Granny 1-də mən zirzəmiyə çıxmışdım, yəni çox şeyləri eləmişdim. Amma bu oyun çətin olubdur, həqiqətən. Yəni, göstəriş gördüyünüz üçün dostlar, bu xəritə də yekədir, yəni. Xəritə də çox yekədir. Həqiqətən. Haradasan? Granny, buradayım, Granny. Granny'yə baq eləmək olur. Bura kapan qoyan yerdir. Gördü, gördü məni, gördü. Granny'nin baqa salaq dostlar. Gəlsin görə eləmək olurmu? Yox dostlar, heç vecinə deyil, vecinə deyil. Gəl əmin balası. Son dəfə sənə bir dənə. Yox, hala bu olmur. Həqiqətən olmur. Gəl vur məni, gəl məni vur. Ay qardaş, sən mənə tutanmazsan ki. Ha, bu suya düşəndə nəsə olur? Bir dənə düşürəm. Heç nə olmur əş. Ay Allah! Ay! Ay! Allah, bu nədir? Hər yerdə bir şey var. Bəli dostlar, game over. Bu Granny 1-dəkindən fərqli game over, sondur. Nə varlar ha bunlar? Dinamit atır ha bu maşına. Vay da. Dədənin gözləri gedib deyir, pivə ilə çox vurur. Oh my God. Yeni game over gördük. Açqısına baxın dostlar ki dədənin. Game over. Dədənin açqı. Qəşəng açqısı var dədənin. Dostlar, təəssüf ki, bacaranmadıq, amma yəni həqiqətən çox çətindir dostlar. Gördünüz də, hər yerdə bir tutan var da yəni. Evin içində iki dənə Slendrina, Granny nənə, aşağı zirzəmi tərəfdə robot var. Suyun içində timsah var. Yəni bu oyunu bitirməyim mənim hələ easy modda oynaya-oynaya bu qədər çətindirsə, mən bunun hardını, impossible-ını düşünə belə bilmirəm. Amma yenə də yəni yoxlamaq olar. Əgər dostlar, bu videomuza yaxşı bəyəni gələrsə, yaxşı like gələrsə, bu videonun davamını çəkəcəm. Videomuza yaxşı bəyəni gələrsə. Yəni sizin üçün bilmirəm əyləncəli oldu, olmadı bilmirəm, amma yəni çox çətindir yəni. Onu deyə bilərəm ki. Yəni oyun haqqında fikirlərim budur. Sizin də fikirləriniz varsa yorumlarda yaza bilərsiniz. Bu videonun da burada sonuna gəlirəm dostlar. Özünüzə yaxşı baxın və kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın davamı üçün. Sağ olun, özünüzə yaxşı baxın. Sağ olun.